Salam, xoş gördük hər birinizi. Kurikulum Ümumi Sınav 11 ilə davam edirik. Bu sual üçlü Venn diagramıdır, amma sual işarəsinin qoyulma yerinə xüsusi diqqət edin. Sual işarəsinin qoyulduğu yer təhsil verənin hüququ və təhsil alanın hüququ ilə bağlıdır. Deməli, elə bir biz hüquq seçməliyik ki, bu ortaq cəhət olsun ikisinə. Valideynin vəzifəsi burada kənardadır. Buna aidiyyət olmayan bir şey lazımdır. Təhsil müəssisəsinin nizamnaməsinin tələbinə daxil intizam qaydalarına əməl etmək bu həm valideynin, həm müəllimin, həm də ki təhsil verənin vəzifələrinə daxildir. A-dakı fikir demək ki, səhv fikirdir. Ortaq deyil, yəni bizə lazım olan deyil. B variantı, dövlət cəmiyyət əhali öz qarşısında məsuliyyətini dərk eləmək. B variantı, bəli, doğru fikirdir, amma bu bizə lazım olan da deyil. Niyə? Çünki bu təhsil alanın sırf vəzifəsidir. Sonra şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb eləmək. Bu valideyn, daha doğrusu bu təhsil verənə, yəni müəllimə aiddir və müəllimin hüququna aiddir. Təhsil prosesinin təşkil və idarə olunmasında iştirak eləmək təhsil alanın da, təhsil verənin də hüququdur. Bəli, ortaq cavabımız D variantıdır. E-də deyir ki, tədris prosesinin təkmilləşməsi və maddi texniki bazasının yaxşılaşdırılması üçün təkliflər irəli sürmək bu təhsil verənin hüququna aiddir. Bizə ortaq hüquq lazım idi, o da D variantında əks olunub. İkinci sual. Müəllim ədəbiyyat dərsində şagirdlərə əsərdə qadın obrazları ilə bağlı müəllifin fikrini soruşur. Bu tapşırıq biliyin hansı növünü, təfəkkürün hansı növü və eyni zamanda Bloom taksonomiyasının hansı mərhələsinə aid olduğunu müəyyənləşdirin. Deməli, burada əsərdə qadın obrazları ilə bağlı müəllifin fikrini soruşur. Müəllif hansı fikirdədir, müəllif nə düşünür bu haqda, buna aiddir. Burada deməli, olacaq biliyin növü, daha doğrusu mərhələ olacaq təhlil etmə mərhələsi, müəllifin mövqeyini müəyyənləşdirmək. Konseptual bilik və təfəkkür isə tənqidi təfəkkür olacaq. Cavabımız ikinci sualın cavabı D variantıdır. Üçüncü sual. Verilmiş təlim nəticələrindən biri doğru deyil. Biz bunu feillərlə və eyni zamanda bəzi ifadələr var ki, biz onların vasitəsi ilə müəyyənləşdirə bilirik bunu. Tarixi keçmişə hörmət hissini aşılayır. Tarixi keçmişə hörmət hissini aşılayır fəaliyyəti aiddir. Müəllimin gördüyü işə bu müəllim mərkəzli fəaliyyətdir. Ona görə düzgün tədməcəsi hesab olunmaz. Amma əsərin ideyasını müəyyən edir. Əsərin hadisələrin davamını sözlərlə davam etdirir. Baş qəhrəmanın mövqeyinə münasibət bildirir. Muhtəsar vurma düsturlarının köməklə misalı həll edir. Bu kimi fəaliyyətlər isə doğrudur. Problem yoxdur burada. Demək, üçüncü sualımızın cavabı olacaq A variantı. Doğru cavab A-dır. Sonra 4-ə baxaq. Müəllim Dəli Kür əsərində Cahandar Ağanın ziddiyyətli obraz olması ilə bağlı debat təşkil edir. Situasiya biliyin, təfəkkürün hansı növünə və eyni zamanda təfəkkürün hansı növünə və Bloom taksonomiyasının hansı səviyyəsinə uyğundur. Amma burada bir şey gəlindi getirilir. Debatın təşkil olması Bloom taksonomiyasına görə dəyərləndirmək mərhələsidir. Bunu biz buradan aldıq və bu debat zamanı şagirddə daha çox, ya, təbii ki, dəyərləndirmə ilə bağlı olduğuna görə tənqidi təfəkkür inkişaf eləyəcək və biliyin növü olaraq da biz bura konseptual biliyi tapa bilərik. Doğru cavabı oldu. Konseptual, tənqidi təfəkkür və dəyərləndirmək D variantıdır 4-cü sualımızın cavabı. Növbəti sualımıza nəzər yetirək biz. Növbəti sualımızın görə cavabı nədir? 4-cü, 5-ci sual. 5-də vurguluyor ki, cədvələ sizən düzgünləri müəyyən eləyin, yəni doğruya doğrunu, yanlışa da yanlışı müəyyən eləyin deyir. Şagird nə qədər səhv etsə də, o heç vaxt təslim olmur, davamlı şəkildə çalışır. Karol Dweck nəzəriyyəsi bu doğru və doğrunun altındadır. Müəllim öncədən şagirdlərə düzgün çətin üçün çətin ola biləcək söz və ifadələr təyin edir və müxtəlif strategiyalardan istifadə edərək onların anlaşılmasına köməklik edir. Bu, doğru fikirdir. Çünki onlara istiqamət, köməkli yenilmək məsələsi varsa bu scaffolding yanaşmasıdır. Doğrudur. Üçə baxıram. Şagird gördükləri haqqında danışmağı xoşlayır. Tez-tez müzakirələrə qoşulur və fikrini aydın ifadə etməyi bacarır. Gardner nəzəriyyəsidir mi? Bəli, Gardner nəzəriyyəsinə aiddir bu fikir. Yəni, burada verbal lingvistiklik var. Uşaqlara yeni biliyi öyrətmək üçün istifadə olunan ən effektiv strategiyalardan biri rollu oyunlardır. Biz bilirik ki, uşaqlar oyunlar zamanı
yaxşı öyrənirlər. Bunu həm Vygotsky, həm də Piaget dəstəkləyir. Bu doğru fikirdir. Yəni bu tamamilə Piaget'e aid edilə bilər. Onda burada bütün fikirlər doğru olduğuna görə doğrunun altında doğru, yanlışın altında isə yanlış axtarmağımıza ehtiyac, yanlışın altında yanlış axtarmağımıza ehtiyac olmur, amma doğrunun altında doğru axtara bildik, tapdıq. Ona görə də 1-2 doğruya doğrudur, 3-dən 4 məhz yanlışa yanlış deyil, cavab da D variantı oldu. 6. Vygotsky nəzəriyyəsi ilə bağlı olmayan fikri müəyyənləşdirin. İnkişaf mərhələlərinə əhəmiyyət vermir, doğru fikirdir, çünki inkişaf mərhələləri məsələsini Piaget dəstəkləyir. İnkişaf mərhələlərinə əhəmiyyət, uşağın təcrübə qazanma və bölüşməsində nitqin rolu maksimaldır deyə düşünür. Bəli, Vygotsky belə düşünürdü, çünki o sosial nəzəriyyədir, sosial konstruktivistdir, düzdür, Piaget kognitivdir, düzdür. Uşaqlar dünyanı tədqiq etməli və bilik kəşf etməlidirlər fikri, Vygotsky ilə yox, Piaget ilə bağlı fikirdir. Uşaqlar arası bir inkişaf sosial çevre vasitəsilə sahib olurlar. Bu doğru fikirdir. Yəni sosial inkişaf nəzəriyyəsinə aid eləyə bilirik bu fikri. Doğrudur. Demək ki, burada 6-cı sualımızın cavabı D variantı oldu. Sonra gəldik 7-ci suala. Dərsdə sual-cavab zamanı şagird doğru cavabın nə olduğunu bilsə də, səhv deyərəm, müəllim məni aşağılayar düşüncəsi ilə cavabı verməkdən çəkinir. Bundan xəbərsiz müəllim şagirdin cavab verməməsini düşünmə vaxtının olmaması ilə bağlayaraq ona gözləmə müddəti verir. Bu situasiyada sinifdə pozulan və əməl olunan ümumi təhsilin təşkilinə dair ümumi pedagoji tələbləri müəyyənləşdirin. Baxın, birdən deyərəm müəllim mənə danlayar fikri şagirdin sinifdə qorxduğunu göstərir. Şagird qorxur, çəkinir. Qorxub çəkinmək söhbəti olduğuna görə burada nə pozulacaq, dəstəkləyici mühit pozulacaq. Və müəllim eyni zamanda bunu elə bilir ki, bu gözləmə müddətinə görədir. Yəni, uşaq cavab verə bilmir də, gözləmə müddəti ilə bağlayır. Bunu gözləmə müddəti ilə bağladığına görə, daha sonra gözləmə müddətini verir. Gözləmə müddətinin verilməsi də təhsildə bərabər imkanlar yaradır. Deməli, burada pozulan dəstəkləyici mühit, əməl olunan isə bərabər imkanlardır. 7-ci sualımızın cavabı D variantıdır. 8. Verilərlərdən biri doğru deyil. Pedagoji fəaliyyətdə demokratik ünsiyyət üslubundan istifadə etmək daha məqsədə uyğundur. A variantı doğru fikirdir. Müəllim həm şagirdlərə, həm də onların valideynlərinə göstərilən münasibətdə şəxsi məlumatların məxfiliyini qorumalıdır. B variantı da doğrudur. Müəllimlər yalnız şagirdin problemi olduğu anlarda valideynlərə ünsiyyət yaratmamalı, onların uğurları haqqında da məlumat verməlidirlər. Çünki bəzən valideynlər, müəllimlər niyə valideynlərə zəif vururlar? Sırf şikayət xarakterli. Ona görə də valideyn müəllimlə münasibətdən çəkinir. D-də deyək ki, müəllim sinifdə dialektdə danışan şagirddən ədəbi dildən istifadə etmələrini tələb etməlidir. Yox, bu düzgün hesab olunmur. Niyə görə? Çünki şagird dialektdə danışırsa, biz şagird olduğu kimi sevməliyik, unutmayaq. Şagird dialektdə danışırsa, biz onu ədəbi dildə danışmağa bir növcə isə məsləhət görə bilərik. Yəni, amma biz onu tələb etmək məsələmiz düzgün deyil. 8-ci cavabı dedi. Müəllimə şagirdlərlə eləcə də digər məktəb heyəti ilə necə ünsiyyətdə olduğuna diqqət yetirməlidir. Bu, təbii ki, doğru fikirdir. Burada D variantında olan fikir isə uyğunsuzluq yaradır. 9-cu sual. Verilənlər arasında hansı üsul aid olan iki xüsusiyyət vardır? Baxırıq. Şagirdlərin biliklər arasında nə dərəcədə düzgün əlaqə yarada bilib-bilmədiklərini bəzən kəsilənlərin anlama dərəcəsini yoxlamaq üçün istifadə edilir. Verilən bu üsul deməli aiddir anlayışın çıxarılması üsuluna. İnduksiyaya əsaslanır və assosiasiya yaratmağa imkan yaradır. Elə bu da aiddir anlayışın çıxarılması deduksiya klasterdədir. Böyük mətni qısa zaman ərzində oxumağa imkan yaradan strategiya oxu strategiyası zigzagdır, üç uyğun gəlir C-yə. Sual formalaşdırmağa refleksiya etmək imkan verir 3-2-1 strategiyası, refleksiyadan bunu tutmaq olar. Müxtəlif situasiyalardan çıxış yolu tapmaq onları həll etmək üçün istifadə edilə bilir. Bu, beyin həmləsidir. Şagirdlərin düşünmə fəaliyyətini qrup şəkilində aktivləşdirir və stimullaşdırır. Bu situasiya isə, bu vəziyyət isə aiddir sinektika metoduna. Burada doğruya doğru olacaq
üzr istəyirəm. Burada anlayışın çıxarılması üsuluna aid olacaq üsullar 1 ilə 2-dir. Ona görə də hansı üsula aid olan iki xüsusiyyət var? Məhz anlayışın çıxarılmasına aid olan iki xüsusiyyət var. 1 və 2. Cavab da edib. 10-cu sual. Müəllim dərs zamanı Nizami Gəncəvinin İskəndərnamə poemasında İskəndər və Nüşabənin qarşılaşması səhnəsini sinifdə şagirdlər tərəfindən canlandırmağı düşünür. Bunun üçün müəllim hansı təlim metodundan və hansı üsuldan istifadə edə bilər? Uyğunluğu müəyyənləşdirir. Bunun üçün ən effektiv olan üsul kinestetik təlim üsuludur. Kinestetik təlimdən istifadə edə bilər müəllim burada. Təbii ki, sinifdə rollu oyundan söhbət gedir. Və buna da uyğun olaraq seçə bildiyi üsul isə təbii ki, rollu oyun olacaq. Elə cavab 1, C. 1-ə C. Cavab da oldu C variantı. Daha sonra nəyə nəzər yetirək biz burada? 11-ci sual. Ədəbiyyat dərsində müəllim şagirdə Aldanmış Kəvakib əsərində Yusif Şaha qarşı mövqeyini argumentlərlə əsaslandırması üçün tapşırıq verdi. Şagird deməli bu tapşırıqda nə edəcək? Öz mövqeyini əsaslandıracaq argumentlərlə. Bu şagirddən tələb eləyir dəyərləndirmək mərhələsini, tənqidi təfəkkürü və təfəkkür bundan başqa isə bizə lazımdır konseptual bilik. Onu da soldan sağa doğru hər sütundan bir rəqəm götürürük. 1 konseptual, buradan 4 dəyərləndirmə, buradan isə 3 tənqidi. 1, 4, 3 ardıcıllığı yaranmış oldu. Cavab da 11-də C variantıdır. 12. Qramatik, semantik xüsusiyyətlərini gözləməklə sözlərdən üslubi imkanlarına görə istifadə edir. Burada bu verilmiş alt standart, yəni 4-1-2-nin heç bir önəmi yoxdur. Əsas məsələ bu qarar hərflərinə olan hissiyə diqqət eləyin. Alt standartını reallaşdırmalı olan müəllim bu standarta uyğun iş üsulları və iş formaları seçməlidir. Əvvəla burada nəzər yetirəcəyiniz şey nədir? İş üsulları və iş formalarının seçilməsi. İş üsulu və iş formalarının seçilmək məsələsi təlim strategiyalarıdır. Təlim strategiyaları. Biz də bilirik ki, alt standartın 4 funksiyası var. Dərsin məqsədini müəyyən etmə, strategiyasını müəyyən etmə, inteqrativlik və davamlı inkişaf. Əgər üsul forma metod, üsul formalar seçiliksə, bu təlim strategiyalarına aid olacaq. Doğru cavabımız 12-də B variantıdır. 13-cü suala nəzər yetirək. Hansı qiymətləndirmə haqqında fikir yoxdur? Qiymətləndirmənin bu cür təqdim olunması şagirdləri əlavə stres və təzyiqdən azad edir. Bu fikir doğru fikirdir, nə haqqındadır, formativ haqqındadır. Sonra müəyyən bir bala və düzgün cavabın sayını nəzərdə tutan rəqəmə qiymətə əsaslanmır və heç bir şeyə də təsir eləmir. Diagnostik qiymətləndirmədir. Müxtəlif siniflərdə ayrı-ayrı fənlər üzrə keyfiyyət dəyişkənliklərini qiymətləndirmək məqsədi ilə 3-5 ildən ayrı-ayrı fənlər, keyfiyyət dəyişkənlikləri, söhbətlərini gördünüz, götürün milliyə. Milli qiymətləndirmədir, qeyd edə bilərsiniz bunda. Problemləri aşkara çıxardıb, həlli yollarını müəyyənləşdirmək və digər ölkələrlə müqayisə söhbəti isə beynəlxalqdır. Gördüyümüz kimi burada 4 xüsusiyyət və ona uyğun olan da üsul biz qiymətləndirmə növlərini dedik. Amma summativ aid olan burada heç bir fikir yoxdur. 13-cü sualında cavabı məhz ona görə C variantıdır. İnkişaf açıq düşüncə tərzində sinif necə formalaşdırmaq olmaz. İlk növbədə şagirdlərə zəkanın dəyişə bilən olduğunu, heç nəyin daş üzərinə yazılmadığını, beynin elastik olduğunu öyrətmək lazımdır. A düzdür. Şagirdlərə risk götürmək qabiliyyətini formalaşdırmaq lazımdır. Yəni, səhv etməkdən qorxmamalıdırlar. B düzgündür. Şagirdlərə tərifləyərkən çox ağıllısan, zəkalı uşaqsan kimi düzgün tərifləmə növlərindən istifadə etmək olar. Bu, yanlış fikirdir. Çünki çox zəkalısan, ağıllı uşaqsan, sonra supersən, əlasan kimi tərifləmələr düzgün tərifləmə növü hesab edilmir. Cavab 14-də C-dir. D-də inkişafa açıq düşüncənin bir xüsusiyyəti də düşünmə və gözləmə vaxtına əməl olunaraq dərindən öyrənməni təmin etməkdir. D variantı doğru fikirdimi? Doğru fikirdir. Bu tip düşüncə tərzində olan sinifin bir tərəfi də hələ sözündən istifadəni aşılamaqdır. Bu da doğrudur. 15-ci suala cavabımız C variantıdır 14-də. 15-ci suala nəzər yetirək. Cədvələ əsasən uyğunsuzluğu müəyyənləşdirin. Doğruya yanlış, yanlışa doğru tapmaq lazımdır. Şagird əsas və köməkçinin hissələrinin xüsusiyyətlərini sadalayır. Daha sonra onlar arasında oxşar fərqli cəhətləri müəyyənləşdirir. Bu, anlamaq fəaliyyətidir. Bu, doğruya doğrudur. Bizə lazım deyil. Digər fikirləri ixtisar edirək isə əsas ideyasını müəyyənləşdirin. Tətbiq yazılıb bura. Bu, tətbiq deyil. Bu, olacaq təhlil mərhələsi. Deməli, ikinci fikir doğruya yanlışdır. Müəllim verilən materiallar əsasında şagirdlərə video prezentasiya hazırlamağı tapşırır. Video prezentasiya hazırlamağı tapşırır. Üçüncü fikir doğrudur.
üzr istəyirəm, üçüncü fikir əsasında bu yaratmaq deyil, bu tətbiq etmək məhəlləsidir. Niyə görə? Çünki verilənlər əsasında eləyir tətbiqdir. Yanlışdır və yanlışın altındadır, amma bizə yanlışa doğru lazımdır. Müəllim şagirdlərə Şuşa şehrinin ideyasına münasibət bildirməyə tapşırır. Bu dəyərləndirməkdir. Bu doğru fikirdir. Elə, amma yanlışın altındadır. Uyğunsuzluğu məhz 4 və 2 yaradır. 2 yanlış olaraq doğrunun altındadır. 4 də doğru olaraq yanlışın altındadır. Uyğunsuzluğu da 2 ilə 4 yaradır onda. Cavabımız A. Daha sonra 16-cı sual. Müəllim yeni dərsin tədrisinə başlamazdan əvvəl şagirdlərə həm dərsin təlim nəticəsini, həm də dərs ərzində onların qiymətləndirilməsini necə aparılacağını göstərən qiymətləndirmə rubrikini, meyar və səviyyələri şagirdlərə izah edir. Verilmiş situasiya təlim müəllimin hansı nəzəriyyənin tələbinə əməl etdiyini göstərir. Əvvəla burada diqqət eləyin nəyə? Müəllim şagirdə həm təlim nəticəsini, həm dərsin qiymətləndirmə meyarlarını əvvəlcədən təqdim edirsə, bu şagirdlərə bildirmək istəyir ki, sizə mən nə keçəcəm və sizi mən necə qiymətləndirəcəm? Bu təbii ki, şagirdə bir scaffoldingdir. Scaffoldingdə Vygotskinin sosial təlim nəzəriyyəsinə əsaslanır. Ona görə də doğru cavabımız da 16-da E variantı olacaqdır. 17-ci sual. Harvard Garner'in çoxnövlü zəka nəzəriyyəsi ilə bağlı uyğunsuzluğu müəyyənləşdirin. Şagird Anamın kitabı əsərindəki Zəhrəbayım anaya müəllifin mövqeyinin nədən ibarət olduğunu əsaslandırır. Yəni müəllifin mövqeyinin nədən ibarət olduğunu əsaslandırır. Bu olacaq nə? Məntiqi riyazi intellekt növüdür. Çünki belə deyək də, burada şagirdi nə hansı bir məsələyə münasibət bildirməsi, əsaslandırması və s. kimi fikirlər məntiq riyaziyə uyğun gəlir, doğrudur. Əsərdə təsvir olunan hadisələri vizuallaşdırmağı və özünü bu situasiyada görməyi xoşlayan insan, təbii ki, hansına aid olar? Məkan vizuala uyğun gəlir, bu doğrudur. C-də bizdən nəyə soruşur? Təbiət hadisələrinə əsaslıqla yanaşır, bitki və heyvanların qayğısına qalır. Təbiəti sevmək məsələsi burada mübahisə yaratmaq olmaz. Heç cavabımız olacaq burada elə nə? Naturalist intellekt. Sonra D-də deyir ki, şagird dərs vaxtı xəyallara dalır və ya dəftərinə cızma qaralar edir. Bunu müşahidə edən müəllim təbii ki, onun məkan vizual intellekt növünə sahib olduğunu beləcə müəyyənləşdirə bilir. D düzdür. E-də deyir ki, şagird gördükləri haqqında danışmağı xoşlayır, tez-tez müzakirələrə qoşulur, fikirlərini aydın ifadə etməyə bacarır. Yəni, nə olacaq burada cavab? Məkan vizual intellekt. 17-nin cavabı E-dir. 18-ci suala nəzər yetirək, görək 18-də nə deyir? Hansı rəqəmləri yeri dəyişsə uyğunluq yaranar? Gördüyümüz kimi burada xüsusiyyətlər və onların da qarşısına rəqəmlənmiş sinifi idarə etmə məsələsi ilə bağlı olan vəziyyətlər verilib. Yəni, prosedur, qayda, gözlənti ilə bağlı nümunələri görürük. Davranış sərhədlərinin müəyyənləşdirdiyi üçün şagirdlərin nəyə icazəsi olub, nəyə olmadığını əvvəlcədən görə bilirlər. Bu, qaydaya aid olan fikirdir. Yəni, birinci fikir qaydaya aid olmalıdır. Sonra ikinci də deyir ki, təlim fəaliyyətləri edilmə arzılığını göstərdiyi üçün vaxt etkisi olmur. Arzılıq məsələsi prosedurdur. Elə bundan cavabı çıxarda bilərik əslində. Bir ilə ikinin yerini dəyişsək, birinci fikir qayda, ikinci fikir isə prosedura aid olar. Onda cədvəldəki səhv aradan qalxar. Digərlərini nəzərə yetirək. Müəllimin şagirdi onun davranışı və fəaliyyətinin necə olması ilə bağlı ötürdüyü mesajdır. Bu elə gözləntinin tərifidir. Şagirdlərə öyrəndiyi zaman açar məqam müəllimin israrlı olmasıdır. Prosedur da bəli müəllim israrlı olmalıdır. Tərtib edilərkən şagirdlərin və onların şagirdlərin də tərtibatda iştirakını təmin eləmək olar. Çünki şagirdlər özləri qaydaların hazırlanmasına iştirak edəndə bu qaydaları və söz aldıqları qaydaları pozmaq istəməyəcəklər. 18-ci sualın cavabı onda olur. 1 və 2. Sadəcə 1 ilə 2-nin yerini dəyişsək uyğunluq yaranar. 19-a baxaq. Şagird birinci yarım il üzrə keçirilən böyük summativ qiymətləndirmədə üzürlü səbəbdən iştirak edə bilmir. Baxın, üzürlü səbəbdən. Əgər şagird birinci yarım il və ya olsun ikinci yarım il fərq edəməz. Əsas məsələ burada üzürlü səbəbdən iştirak edə bilmir. Yadınızda saxlayın ki, üzürlü səbəbdən iştirak edə bilmir. Üzürsüz olsa sıfır qayb yazırıq. Yəni, güzəşdə getmir yesinə. Amma üzürlü olanda isə BSG-də hansı addım atılır? Növbəti BSG-yə qədər keçirilir? Yox, növbətiyə qədər keçirilmə söhbəti
olur KSG'də. Çünki KSG-nin sayı çoxdur, amma BSG cəmi 2 dəfədir. Sən bir də ikinci yarım ilin sonunu gözləyəcəksən. Bu düzgün deyil. Demək ki, sən burada üzürlü səbəbdən uşaq gəlmədikdə ona maksimum 2 həftə vaxt verirsən. Demək ki, 2 həftə vaxt verirsən. 2 həftə vaxtın qeyd olunması məsələsi də məhz bura aid olacaq. Demək yoldaşlar, burada məsələmiz ondan ibarət oldu ki, növbəti 2 həftə vaxt ərzində onun böyük summativ qiymətləməsini yenidən təşkil etmək olar. Sonra gəldik nəyə? 20-yə cədvəldəki fikirləri doğru və ya yanlış olmaq baxımından uyğunlaşdırın. İli planlaşmadan zaman məhz ilk iş fənnin sinif üzrə təlim nəticələrinə diqqət yetirmək lazımdır. Birinci fikrimiz doğru fikirdir, burada problem yoxdur. İllikdə illik təlim nəticələrinə baxılır, yəni sinif üzrə. Bu doğrudur. Sonra alt standartları reallaşdırmaq üçün ümumi təlim nəticələri müəyyənləşdirilir. Yox, alt standartı reallaşdırmaq üçün gündəlik təlim nəticələri müəyyənləşdirilir. Ondan çıxarılan bu səhvdir, yanlışdır. Qiymətləmə üsulu və vasitələri təlim fəaliyyətinə uyğun müəyyənləşdirilməlidir. Demək ki, burada üçüncü fikir də yanlış fikirdir. Çünki qiymətləndirmə üsulu vasitələri təlim fəaliyyətinə yox, təlim nəticələrinə uyğun olaraq müəyyənləşdirilməlidir. Bu səhv, yanlış fikirdir. Sonra gündəlik planlaşma nəzərləyərkən Gardner nəzəriyyəsinin intellekt tipləri nəzərə alınmalıdır. Yəni şagird müxtəlifliyi nəzərə alınmalıdır. Təbii ki, bu doğru fikirdir. Demək ki, 4 doğrudur. Sonra deyək, qiymətlənmə vasitələri hazırlayarkən qiymətlənmənin uyğunluq prinsipi gözlənilməlidir. Nəinki uyğunluq, həm də etibarlıq prinsipi gözlənilməlidir. Demək ki, burada 5-ci fikir doğrudur. 4-cü fikir doğrudur. Bir də 1-ci fikir doğrudur. 1 D doğru, 2 yanlış, 3 yanlış, 4 doğru, 5 doğru. Uyğunluqda nə olacaq? Uyğunluqda olacaq E variantı 20-ci sualda. Bu qədər. Sağ olun.